Yasamaldan sonra Nərimanov. Bir olay var ki, bu iki rayonun adını bir yerdə çəkməyimizə əsas verdi. Bir müddət əvvəl Yasamalda ağacların dibinə zərərli kimyəvi maddə tökmüşdülər. Fakt təsdiqləndi və sağlamlaşdırma işləri aparıldı. Lakin Nərimanov da ağacın dibindəki mayənin nə olduğunu hələlik bilmirik. İlkin olaraq ərazinin sahibi 800 manat cərimələnib. İki gün sonra isə bu rəqəm artada bilər. Nərimanov rayonu Ağa Nemətullah küçəsində ağacların dibinə tökülən mayənin nə olduğu hələ də müəmmalı olaraq qalır. Bu hadisə barədə eşidən kimi əraziyə Ekoloji və Təbii Sərvətlər Nazirliyinin nümayəndələri gəlib. Baxıblar, araşdırıblar və belə qənaətə gəliblər ki, 4 ağac zədələnib. Nazirliyin Ekoloji Maarifləndirmə və İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Umayra Tağıyeva ATV Xəbərə bildirdi ki, yaşıllıq ərazinin sahibi Tofiq Babayev barəsində akt və protokol tərtib edilib. Bu sahənin sahibi Tofiq Babayevdir. Ona qarşı, deməli, Respublikanın qanunvericiliyinə uyğun olaraq deməli cərimələr tətbiq olunmuşdu. Cərimə məbləği 800 manat müəyyən olunmuşdu. Eyni zamanda ağaclara qulluq edilməsi və qorunub saxlanılması barədə məcburi göstəriş verilmişdi. Nərimanov rayonu 20 saylı mənzil istismar sahəsinin rəisi Əflatun Hüseynov isə iddia edir ki, ərazidə ağacların yalnız qabığı qoparılıb. Belə bir ciddi burada qanun pozuntuluğu olmayıb. Ağaçdır, bu da qabığı haradasa 3-4 cm, elə bir ki, cəhd olub, uşaq işidir, böyük işidir bilinmir, gördüyünüz kimi də görsənir. Vizual belə görüntü ilə, ilk baxışla mənə elə gəlir ki, o düz məlumat deyir. Lakin Nazirlik işi təkcə cərimə yazmaqla yekunlaşdırmayıb. Ağacların dibinə tökülən mayədən götürülən analizlərin cavabını gözləyirlər. 2 gün vaxt lazımdır. Əgər həmin maddənin daha təhlükəli olduğu bilinsə, onda cəza tədbiri ağırlaşacaq. Elşad Bayramoğlu, Şamo İsmayılov, Əhməd Məmmədov, ATV Xəbər.